Özür təqdim elə. Şirin o Xaqani və ailə oğlu. Xaqa, necə xatırlayırsan yani bu hadisəni? Saat gecə 1 idi qardaş. Uzanıb yatırdım, televizora baxırdım daha doğrusu. Anam da yaşlardan idi, yatırdı o qabaqda bayaq göstərdiyim kimi. Bir de gördüm nəsə partladı. Televizor oradan üstümə gəldi sinəmə. Buradan. Da mən də heç nə. Durdum gəldim anamı çıxartdım, yaşlardan idi. Evin də vəziyyəti bərbad ala düşdü. İndi uşaq var idi, çıxartmışdıq, gedirdi. Anamı göndərdim, getdi. Belə də sizdən qabaq da gəldilər. Sağ olsunlar. Əsas məsələ odur ki, nağaraq. Vətən sağ olsun. Buna da şükür. Sanki ayıb yox, bir şey yox. Zədərimiz, xəsarətlərimiz var. Nağaraq şükür Allahın böyüklüyünə. Allah əsgərlərimizi qorusun, saldatlarımızı qorusun. Onlar uzun ömür, can sağlığı versin. Gün o gün sonra da sağ salama devlərinə qayıtsın. Bizi də bu faşizmdən azad olaq da bu. Heç arada gedəsi döyülük, evimiz bu, eşimiz bu, yurdumuz da bu. Buradan da gedəsi çarahalımız yoxdur. Öz evimizdən də harasa getməli deyilik.